Erməni əsilli şəxslərin məhkəməsində sənədlərin tədqiqi mərhələsinə start verilib. Bu dəfəki məhkəmə iclasından növbəti dəfə sərbəst ifadələrlə çıxış edən təqsirləndirilən şəxslər törətdikləri əməllərin bir qismini etiraf edib. Qondarma rejimin qanunsuz silahlı birləşmələrində komandanın birinci müavini David Manukyan 1-ci və 2-ci Qarabağ müharibələri zamanı Ermənistan ordusunun tərkibində Azərbaycan silahlı qüvvələrinə qarşı vuruşduğunu, vəzifə öhdəliyinin isə döyüş hazırlığını təşkil etmək olduğunu bildirib. Qarik Matrosyan 1-ci Qarabağ müharibəsində Ağdam rayonunda ön postlarda, 2-ci Qarabağ müharibəsində isə Əsgəran rayonunda olduğunu etiraf edib. Madat Babayan 1992-ci ildə Xocalıda olub. Bako Saakyan isə 2007-ci ildən Ermənistanın rəhbərliyi və nəzarəti altında fəaliyyət göstərən qondarma rejimin prezidenti vəzifəsini icra edib. Onun barəsində kifayət qədər məlumat var. 1991-1993-cü illərdə 1-ci Qarabağ müharibəsi zamanı qondarma Dağlıq Qarabağ Respublikası Silahlı Qüvvələri Komitəsinin rəis müavini olan Bako Saakyan Azərbaycan ərazisində dövlətə və mülki əhaliyə qarşı törədilmiş çoxsaylı cinayət əməllərinin təşkili və həyata keçirilməsində iştirak edib. 1999-2001-ci illərdə qondarma Dağlıq Qarabağ Respublikasının Daxili İşlər naziri, 2001-2007-ci illərdə Milli Təhlükəsizlik Xidmətinin direktor vəzifələrini icra edib. Milli Təhlükəsizlik Xidmətinin direktor vəzifəsini icra etdiyi dövrdə Azərbaycan Silahlı Qüvvələri barədə kəşfiyyat məlumatlarının əldə edilməsini, habelə bu məlumatların Ermənistana ötürülməsini də təşkil edib. Prezidentliklərində isə qondarma Dağlıq Qarabağ ordusu adlı separatçıların mütəmadi Ermənistandan qanunsuz keçirilən döyüş texnikası və silah sursatla təmin edilməsini, o cümlədən qanunsuz silahlı birləşmənin üzvlərinin terror təlimləri və saxlanılması üçün maddi təminatını təşkil edib. Aprel döyüşlərində isə Azərbaycan ordusuna qarşı vuruşan qondarma rejimin terrorçu silahlı birləşmələrinə faktiki rəhbərlik edib. Arayik Harutyunyan və digər şəxslər söyləyirlər ki, verilən hərbi əmrlər, xüsusilə də Gəncənin və digər şəhərlərin bombalanması, o şəhərlərə qarşı raket tətbiq olunması əmri İrəvandan verilmişdir. Və burada artıq Nikol Paşinyan və o dövr olan hərbi komandanlıq birbaşa məsuliyyət daşımaqdadır. Digər tərəfdən hesab edirəm ki, məhkəmə prosesinin gedişində həm də yeni faktlar üzə çıxacaqdır, yeni gedişat izlənilə bilər və burada məsuliyyətə cəlb olunan şəxslərin sayı da arta bilər, axtarışa verilən şəxslərin də sayı arta bilər və belə olan vəziyyətdə müəyyən qorxu, təlaş, təhlükə də özünü göstərməkdədir. Qeyd edək ki, Ermənistanın dövlət qurumlarının, vəzifəli şəxslərinin, hərbi qüvvələrinin və qanunsuz silahlı birləşmələrinin bilavasitə rəhbərliyi və iştirakı, şifahi, yazılı qaydada verdiyi tapşırıq, göstəriş və təlimatları, maddi, texniki, şəxsi heyətlə verdiyi dəstəyi, mərkəzi qaydada idarəçiliyi əsasında, eləcə də ciddi nəzarət altında Azərbaycan ərazisində daxili və beynəlxalq hüquq normalarına zidd şəkildə Azərbaycana hərbi təcavüz etmək məqsədi ilə yaradılmış ölkənin keçmiş və indiki rəhbərliyi, bilavasitə və dolayı iştirakı ilə Ermənistan dövləti, o cümlədən sözügedən cinayətkar birlik tərəfindən aparılan təcavüzkar müharibənin gedişində törədilmiş çoxsaylı cinayət faktlarına dair iş üzrə erməni əsilli 15 təqsirləndirilən şəxs ittiham edilir.